Azərbaycan Respublikasında yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü illər üçün dövlət proqramı hazırlanıb. Dövlət proqramı Azərbaycanda yol hərəkətinin təhlükəsizliyi səviyyəsinin artırılması vasitəsilə yol nəqliyyat hadisələrinin sayının və bu hadisələr nəticəsində ölkəyə dəyən sosial-iqtisadi zərərin azaldılması istiqamətində tədbirləri özündə ehtiva edir. Mövzu haqda nəqliyyat üzrə ekspert Azər Allahverənova söhbət edəcək. Azər müəllim, xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz. Azər müəllim, dövlət proqramı kifayət qədər zəngindir. Proqramda nələr əks olunub və əsas istiqamətlər hansılardır? Şübhəsiz ki, bəli, mən sizinlə tamamilə razıyam ki, proqram kifayət qədər genişdir və bir çox sahələri özündə ehtiva edir və təbii ki, burada əsas niyyət konkret olaraq bizim yollarda təhlükəsizliyin ən yüksək səviyyədə təmin olunmasıdır. Elə faktiki olaraq bizim dövlət proqramında öz əksini tapmış 5 istiqamət, siz fikir versəniz, ayrı-ayrılıqda hamısı bilavasitə təhlükəsizliyin təmin olunması ilə bağlıdır. İstər bu təhlükəsiz yolların təşkili, istərsə də ki, bu yol hərəkətində iştirak edən şəxslərin təhlükəsizliyi, onların maariflənməsi, istərsə də ki, hətta yol hərəkətinin təşkilində istifadə edilən, tətbiq edilən texniki vasitələr, nəqliyyat vasitələrinin müəyyən olunmuş o tələblərə cavab verməsi və təbii ki, bunların hamısının başında duran vacib bir məsələ yol hərəkətinin təşkilində əlaqələndirmə işlərini, yəni idarə etmə sisteminin tam geniş, belə ən yüksək səviyyədə təmin olması məsələsidir. Hətta burada siz fikir versəniz, istiqamətlərdən də mən hamısını sadaladım, yalnız sonuncu istiqamət qaldı ki, bu qəzadan sonraki deməli zəruri tədbirlər və bütövlükdə burada təbii ki, istər insan sağlamlığına bağlı olan məsələlər var, istərsə də ki, qəzadan sonra misal üçün hər hansı bir baş verə biləcək qəzanın yerinin müəyyən olunması deyə orada müəyyən təhlillərin aparılması, qəzanın yaranma səbəblərinin öyrənilməsi və bütövlükdə gələcəkdə həmin ərazilərdə deyə, hər hansı bir qəzanın baş verməsini verməməsi üçün hansı tədbirlərin həyata keçirilməsi və bu kimi məsələlər öz əksini tapır. Təbii ki, kifayət qədər geniş bir spektrli bir dövlət proqramıdır və sevindirici haldır ki, səhv eləmirəmsə 2018-ci il ərzində bu dövlət proqramı deməli hazırlanırdı. Ayrı-ayrı strukturlar bunun hazırlanmasında iştirak edirdi və bizim üçün bir istehlakçı olaraq, yəni bir sərnişin olaraq tutaq ki, bizim üçün maraqlı olan ictimai nəqliyyat məsələləri burada öz əksini tapır geniş kontekstdə. Sürücülər üçün bir çox məsələlər var. Bu təbii ki, burada bəzi yeniliklər də var ki, onu zaman-zaman tətbiqində, tətbiqi zamanı biz onun şahidi olacağıq həmin yeniliklərin. İctimai nəqliyyat sahəsində hansı yeniliklər olacaq? Deməli, ictimai nəqliyyat sahəsində siz bildiyiniz kimi ictimai nəqliyyatın ayrı-ayrı spektrlərini biz nəzər salsaq görərik ki, hər bir sahədə özünə məxsus bir aktual məsələlər var. Tutaq ki, nəqsiz ödəniş sistemlərinin tətbiq olunması. Yəni, bugünə qədər, yəni bir neçə ildir ki, artıq bizdə nəqsiz ödəniş sistemi tətbiq olunur. Amma bir çox, deyək, deməli, avtobuslarda, bəli, bu hələlik ki, tətbiq olunmur. Hərçənd ki, bu bilavasitə təhlükəsizlik məsələlərlə bağlı olmasa da belə, ictimai nəqliyyat sektorunun təkmilləşdirilməsi məsələləri kontekstində və bununla da bağlı həyata keçiriləcək tədbirlərdə bu məsələ xüsusilə öz əksini tapır. Bundan da başqa, misal üçün, Bakı ətrafı qəsəbələr, siz bilirsiniz ki, müəyyən qəsəbələr var ki, orada ictimai nəqliyyat çox gec-gec gedir və nəticə etibarilə bugün həmin qəsəbələrdən bizə çox sayılı şikayətlər də daxil olur. Kütləvi informasiya vasitələrində də bu şikayətlər zaman-zaman yayımlanır. Onun üçün də dövlət proqramında konkret olaraq bütün ictimai, deməli, Bakı ətrafı qəsəbələrdə ictimai nəqliyyat sektorunun təkmil şəkildə qurulması, ekspreslərin, deməli, həmin qəsəbələrə hərəkətinin təmin edilməsi və digər məsələlər öz əksini tapır. Amma istənilən halda düşünürəm ki, ictimai nəqliyyat dedikdə burada söhbət tək təbii ki, avtobuslardan getmir. Misal üçün, siz bildiyiniz kimi, elə bizim dövlət proqramında başqa bir ictimai nəqliyyat növü də yer alıbdır. Artıq tramvaylarla bağlı bəzi məsələ var. Bu da yeniliklərdən biridir. Çünki bugünə qədər biz tramvayların Bakı şəhərində yenidən istismara verilməsi ilə bağlı bir çox fikirlər söylürdük. Bəzi hallarda oponentlərimiz də bu məsələ ilə bağlı öz fikirlərini bildirirdilər. Amma artıq dövlət proqramında bu məsələ öz əksini tapdı və konkret olaraq göstərilir ki, bu 5 il ərzində Bakı şəhərində tramvayların istismara verilməsi ilə bağlı müəyyən qiymətləndirmələr aparılmalıdır, müəyyən araşdırmalar aparılmalıdır və konkret olaraq bəzi təkliflər olmalıdır ki, hansı ki, bilavasitə ola bilsin ki, növbəti 5 illikdə onların tətbiqi və həyata keçirilməsi baş versin.
Əsir müəllim, sizcə hansı istiqamətlərdə təkmilləşdirməyə daha çox ehtiyac var? Əslində, dövlət proqramı ilə siz də tanış olmuşsunuz. Yəni ki, mən də ətraflı tanış olmuşum və siz fikir versəz, dövlət proqramında bir çox məsələlər öz əksini tapıbdır və demək olar ki, bugün kölgədə qalan hansısa bir məsələ yoxdur ki, tutaq ki, bu dövlət proqramında deməli, nəzərdə tutulmalı idi. Amma mən düşünürəm ki, istənilən hər bir bənd, yəni dövlət proqramında öz əksini tapmış məsələlər, onlar konkret olar icra qurumları qarşısında çox böyük öhdəliklər müəyyən edir və nəticə etibarilə mənim üçün bir vətəndaş olaraq təbii ki, maraqlı olan həmin öhdəliklərin həyata keçirilməsi ilə bağlı tətbiq edilən icra mexanizmidir. Yəni, bugün siz fikir versəz, dövlət proqramında bir çox məsələlərlə bağlı xüsusi qaydaların tətbiq olunması elementi daxil edilibdir. Yəni, konkret olaraq deyək, texniki baxışla bağlı, texniki, deməli, bu baxışı həyata keçirə biləcək məsələlərlə bağlı, imtihanla bağlı, sürücülərin hazırlanması ilə bağlı, yəni bir çox məsələlərlə bağlı yeni qaydaların işlənib istifadəyə verilməsi tətbiqi məsələsi var. Düşünürəm ki, bax, burada icra mexanizm elə təkmil şəkildə qurulmalıdır ki, hətta bizim bugün əlimizdə olan 2019-2023-cü il proqramında kölgədə qalan məsələlər qalmasın. Təbii ki, zaman-zaman biz hər hansı bir deməli, məsələ ilə bağlı konkret fəaliyyətləri həyata keçirərkən biz bəlkə də ola bilsin ki, bəzi hallarda gözlədiyimiz məqamlar çıxa bilər, o deyək, force major məsələlər ola bilər. Amma düşünürəm ki, bizim dövlət proqramında əsas istiqamət dediyim kimi icra qurumları arasında əlaqələndirmə işinin və çox təkmil şəkildə qurula biləcək idarə etmə sisteminin tətbiq olunması baş verərsə o dediyimiz force majoru və gözlənilməz belə deyək də bizi narahat edə biləcək məsələlər tez bir zamanda öz həllini tapar. Əsas odur ki, işləyən mexanizm olsun. Çox sağ olun, Azər müəllim. Xatırladaq ki, qonağımız nəqliyyat üzrə ekspert Azər Allahveranov idi.